Salam kanalımızın dəyərli izləyiciləri. Bu günlərim sizə təzə yolda. Marşrutdan 100 metr məsafədə. Təzə yolda 3 otaqlı, cüt daş, şəxsi tikili, qoşadaşla, bir maşınlıq həyətlə. Evimiz təmirli də satılır, təmirsiz də satılır. Təmirli qiyməti 46 min manat, təmirsiz qiyməti 33.500 manat. Gəlin gedək isə indi sizə evi təqdim edeyim, evə baxın. Baxın, yol, Astanovka, mərkəz, saray yolunda. İndi isə gəlin evimizə. Buyur. Bax, yaşayışdır. Baxın. Cüt daş, şəxsi tikili 3 otaqlı evimiz. Həm təmirli görürsüz, yaşayış var. Gəlin zəhmət olmasa, bura qapı zad qoyulacaq. 5 daş kürsülü, 6 daş hətta kürsülü. Bura həyəti. Gəlin isə sizə evi belə göstərim. Baxın, bura girişi gördüyünüz kimi. Burada bir otağı. Burada ikinci bir otağı gördüyünüz kimi. Bura mətbəxi. Burada sanuzeri. Bura isə üçüncü bir otağı. Qiymət bir daha təkrar edirəm. Bu vəziyyətdə 33.500 manat, təmirli vəziyyəti 46.000 manat. Sağ olun, var olun.